Salam əziz şagirdlər. Bugünkü mövzumuz Azərbaycan dilindən görünməz adam mətninin birinci hissəsi ilə bağlıdır. Əvvəlcə şərtə baxaq. Məktəbdə bir gün mətnini xatırlayın. Nə üçün baş qəhrəman görünməz olmaq istəyirdi? Uşaqlar, ibtidai siniflərdə siz məktəbdə bir gün mətnini xatırlasanız görərsiniz ki, orada ilkinin bir gün dərsi bilmədiyi üçün ürəyindən keçirir ki, kaş mənim heç kim görməsin. Daha sonra bundan bir də görür ki, bu doğrudan belədir. Daha sonra sinif yoldaşlarından, qızlardan birinin saçını yolur, digərinin qələmini yerə salır, sinifdə bir çaxnaşma salır, lakin ilkini görən olmur. Daha sonra onun mağazaya gedib dondurma alması və sonda isə evə gəlib anasının onu görməməsindən, yoldaşlarının ondan oynamamasından pis olaraq yenidən görünən olmasını, arzulamasını xatırlayın. Və uşaqlar, yəqin ki, mətndə digər məqamlar da sizin yadınıza düşəcək. Siz bunun üzərində düşüb xatırlamaqda olun. Mən sizə keçid edirəm B tapşırığına. Əziz şagirdlər, 5-ci sinifdə təbiət fənnindən keçdiyiniz işıq və görmə bölməsini xatırlayın. Gəlin orada da bir xatırlatma edin və bizim təbiət fənni ilə bugün inteqrasiya imkanlarımız geniş olacaq. İndi gəlin baxaq, hansı şəkildə pəncərədən mənzərə aydın görünür və səbəbini izah edin. Uşaqlar, birinci şəkildə görürsünüz, şəkil necə aydın görünür, ikinci şəkildə yarım aydındır, üçüncüdə isə pərdə qalın olduğundan görünmür. Yəqin ki, xatırladınız, mən nəyi soruşmaq istəyirəm. Gəlin tapşırığımızın davamından həmin məsələlərə aydınlıq gətirək. Görünməz adam əsərinin annotasiyasını oxuyun. Diqqət edin, Herbert Wells, görünməz adam. İngilis yazıcısı və alimi Herbert Wells uşaq yaşlarında elmə və ədəbiyyata böyük maraq göstərib. Sonralar biologiya və fiziologiya doktoru olan Wells yazdığı bədii əsərlərdə öz elmi biliklərindən məharətlə faydalanıb. Yazıçının qələmə aldığı Görünməz adam, Zaman maşını, Doktor Moronun adası dünya elmi fantastik ədəbiyyatının şah əsərləri sayılır. Görünməz adam romanının olduqca maraqlı sujet xətti var. Əsərin qəhrəmanı Griffin görünməz olmaq üçün öz üzərində təcrübə aparır və istəyinə nail olur. Lakin bundan sonra hadisələr başqa istiqamətdə cərəyan edir. Əsərin qəhrəmanı gözlənilməz hadisələrlə üzləşir. Uşaqlar, yəqin ki, diqqət etdiniz annotasiyaya. Aşağı sinifdə, keçən il 5-ci sinifdə annotasiya ilə siz məlumatlısınız və biz əsərin sonluğunu, hadisələrin digər gedişini orada açıqlamırıq ki, oxucuda maraq oyadaq. Annotasiya sizdə əsərə maraq oyatdımı? Bu əsəri oxumaq istəyirsinizmi? Sizcə nə üçün annotasiyada baş qəhrəmanın taleyi, əsərin sonluğu haqqında məlumat verilməyib? Uşaqlar, bunun haqqında biraz da düşünün və mən keçid edim görünməz adam mətnimizə. Əvvəlcə siz mətni səssiz şəkildə oxuyun. Şəkillərimizə diqqət edin, çünki şəkillər və illüstrasiyadan da yetərincə məlumat ala biləcəksiniz. Deməli, Kemp həyəcanla otağa daxil olur, Griffinə şəhərdə onun görünməzliyi ilə bağlı yayılan xəbərlərdən danışır və ona kömək etmək istədiyini bildirir. Griffin özünün necə görünməz olduğunu izah etməyə başlayır. O, uzun illər işıq problemlərini araşdırdığını və bu sahəyə həyatını həsr etdiyini deyir. Gərgin təcrübələr nəticəsində cisimləri görünməz edən formulu kəşf etdiyini bildirir. Griffin görünməzliyin mahiyyətini izah edərək qeyd edir ki, cisimlər ya işığı udur, ya da əks etdirir, ya da sındırır. Bu proseslər baş vermədikdə isə görünməz olurlar. Uşaqlar, insan bədəninin də əzələ, sümük, sinir kimi toxmalarının şəffaf olduğunu, yalnız qırmızı qan hüceyrələri və saç pigmentlərinin görünməzliyə mane yaratdığını izah edir. O ilk təcrübəni bir pişik üzərində aparır, lakin pişiyin göz pigmentlərini və dırnaqlarını görünməz edə bilmir. Daha sonra albinos olduğunu xatırlayaraq bu təcrübəni öz üzərində tətbiq etməyə qərar verir. Griffin hazırladığı dərmanı qəbul edir və görünməz olur.
Başlanğıcda bu hal ona böyük azadlıq və sərbəstlik hissi bəxş edir. Görünməz olduğu üçün istədiyi kimi hərəkət edə, heç bir cəza almadan nələrsə edə biləcəyini düşünür. Lakin sonradan anlayır ki, bu çox təhlükəli bir haldır və onun həyatını çətinləşdirəcək nəticələrə yol aça bilər. Griffin etiraf edir ki, ən böyük səhvi əks təsir, yəni əvvəlki görünən halına qayıtma yollarını araşdırmadan təcrübəni öz üzərində sınaqdan keçirməsi olub. Kemp isə bu kəşfin nə qədər riskli olduğunu anlayaraq ehtiyatla davranır. Uşaqlar, mətnimizdə söz boğçasında sizə aydın olmayan sözlər var. Gəlin lüğətin köməkliyi ilə onları aydınlaşdıraq. Albinos, insan və heyvanın dərisində, tükündə və gözündə normal pigmentin olmaması, bütün bunların ağ rəngdə olması, düstur, qanun, qayda, əsas üsul, nəzəri, elmi, məntiqi cəhətdən əsaslandırılan, mühazirə, müəllimin tələbələr qarşısında bir mövzunu sistemli şəkildə izah etməsi, danışması, elmi, tədris və ya maarifləndirici mövzu üzrə danışıq, təqdimat. Pigment isə orqanizmdə dəri və toxumalara rəng verən maddə. Tapşırıq D. Sözlərin izahını oxuyun. İzahlara və mətnə əsasən Griffinin albinos olmasının üstünlüyünü izah edin. Deməli uşaqlar, pigment orqanizmdə dəri və toxumalara rəng verən maddə, albinos, insan və heyvanın dərisində, tükündə və gözündə normal pigmentin olmaması, bütün bunların ağ rəngdə olması. Şəkillərə də diqqət etsək, siz bunu aydın görə bilərsiniz. F tapşırıqla diqqət edək. Griffinin hansı arqumentləri inandırıcıdır? O, insanın görünməz olmasının mümkünlüyünü necə əsaslandırır? Uşaqlar, diqqət edək. Griffin görünməzliyi elmi müddəalarla əsaslandırır. Onun gətirdiyi arqumentlər nəzəri cəhətdən inandırıcıdır. O bildirir ki, şəffaf cisimlər işığı keçirə bilir. Qırmızı qan kürəciklərindən və saçın tünd pigmentindən başqa insan orqanizminin böyük hissəsi şəffaf, rəngsiz toxumalardan ibarətdir. Əgər qanı boyayan qırmızı maddəni də şəffaf və rəngsiz edə bilsək, insan görünməz olar. Bununla əsaslanmış olan bu fikrə uşaqlar diqqət yetirin, digər tapşırığımızda bununla bağlı nə işləyirik? Deməli, Griffin pişik üzərində təcrübəsini nə üçün uğursuz hesab edirdi? Çünki uşaqlar, Griffin pişiyi tamamilə görünməz edə bilməmişdi. Onun bədəni görünməsə də gözləri görünürdü. Deməli, bunun üçün də o düşündü ki, özü albinosdur və öz üzərində bu təcrübəni aparsın. Amma bu təcrübənin yanlış olduğunu sonda anladı. Siz də mövzumuzla bağlı araşdırmalarınızı edin. Bununla mövzumuz sona çatır. Sağ olun əziz şagirdlər.